vəziyyətimiz pis. Ağır vəziyyətdə yaşayıram. Birinci Qarabağ müharibə veteraniyə mənə 80 manat pul verilir. Məhkəmənin qərarı ilə bizi oğlum Əsədov anara 500, mənə də 500 manat məhkəmə cərimə təyin edibdi. Məhkəmənin deyir qərarını icra eləməmsiniz. Kanalımıza müraciət edən Quballı rayon sakini və hazırda Sumqayıt şəhərində məskunlaşmış Nürəddin Əsədov bildirir ki, 1-ci Qarabağ müharibəsi zamanı öz yurt yuvalarından erməni təcavüzü nəticəsində didərgin düşüb və Sumqayıt şəhərində olan binalardan birində məskunlaşıblar. Şikayətçi deyir ki, hazırda həmin mənzilin sahibi ortaya çıxaraq ona məxsus olan mənzildən onların çıxmasını tələb edir və məhkəmə də evdən çıxılmaları barədə qərar çıxarıb. Gedəcək yerləri olmayan ailə ölkə başçısı İlham Əliyevə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən işidir. Doğru. 1954-cü ildə Qubadlı rayonu Başarat kəndində anadan olmuşam. 1993-cü ildə avqust ayının 31-də erməni təcavüzü nəticəsində Qubadlı rayonu işğal olunanda bizim kətdə işğala məruz qalıbdır. Həmən vaxtında gəlib Sumqayıt şəhərində 47-ci məhlə. Məhlədə 9 mərtəbə bina tikilirdi, 7-ci mərtəbədə tikindi gedirdi, biz də yığışdıq 5-ci mərtəbəyə başqa qaşqınlar kimi. O gündən də bütün öz xərcimizlə həmən mənzilin lazım olan yerlərini təmir eləmişik, həmən binada da yaşamışıq. 2019-cu ildə ev yiyəsi çıxıb ki, bu ev mənimdir, biz aparıb verib ki, Sumqayıt məhkəməsinə. Sumqayıt məhkəməsi qərar çıxardı ki, evi boşaldım. Ev yiyəsi də yığışsın həmən evə. O vaxtdan bizim qara günlərimiz başlayıb, vəziyyətimiz pis, ağır vəziyyətdə yaşayırıq. Ölkəmizdə 2 yaşlı nəvəmiz var, 5 nəfər ailəyik. Mən 1-ci Qarabağ müharibə veteraniyəm, mənə 80 manat pul verilir. Məhkəmənin qərarı ilə bizi oğlum Əsədov anara 500, mənə də 500 manat məhkəmə cərimə təyin edibdi. Məhkəmənin deyir qərarını icra eləməmsiniz. Hər ay mənim 80 manat mənə verilən puldan 55 manat məhkəmənin göstərişlə tuturlar cərmiyə. Tuturlar cərmiyə. Oğlum anaradır ki, hər ay deyirlər ki, 50 manat da sən gətirdə. Bizim vəziyyətimiz dedikcən ağırdır, pis şəraitdə yaşayırıq. 2022-ci ilin sentyabrın 28-də Sumqayıt məhkəməsinin icraçıları polis idarəsindən, məhkəmənin icraçılarından 50-60 nəfər gəlibdi, bizi məcburi sürətdə ev yiyəsinin 7 nəfəri yığıbdılar bura bir yerə. Polisin məhkəməsi, məhkəmənin işçilərinin göstərişində bir yerdə. Hamısı gəlib yığışıblar bir yerə, 7 nəfər, o 5 nəfərdə biz. Möhtərəm prezidenti, ev yiyəsi 7 nəfər ailə üzvüsü var, onlarda günah yoxdur. Deyir ki, 30 ildir yaşamısınız, indi də evi boşaldın. Gündə bizi məcbur edirlər ki, 5-ci çıxardın evdən. Biz qalmışıq çıxılmaz vəziyyətdə. Sözü çox uzatmıram, axır ki, sizdən artıq dərəcə xahiş edirəm, bu ailəyə bir köməklik göstərəsiniz. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.